Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi, Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi tərəfindən uşaqlara dair strategiyanın həyata keçirilməsi üzrə 2020-2025-ci illər üçün fəaliyyət planının 2024-cü ildə öhdəlikdə olan tədbirlərin təşkilinin satın alınması tenderinin nəticələrini elan edib. Tenderin qalibi Ukrayna Ticarət evi MMC seçilib. Qalib şirkətə 1.679.966 manat məbləğində Pul ödəniləcək. Qeyd edək ki, Ukrayna Ticarət EVMMC 2018-ci ildə yaradılıb və nizamnamə kapitalı 10 manat təşkil edir. Şirkətin qanuni təmsilçisi Əlibala Məhərmzadə Səttaroğludur. Hüquqi ünvanı Bakı şəhəri, Nəsimi rayonu, Xan Şuşenski ev 48 mənzil 2 ünvanında yerləşir.